evi plana düşüb, dövlət tərəfindən kompensasiya ödənilib və ödənilən pul qohumu tərəfindən uğurlanıb. Bu sözləri Kanal 24 studiyasına gələn Səfərov Hidayət və Səfərova Kifayət söyləyir. Füzuli rayonundan məcburi köçkün düşən ailə öz qohumları tərəfindən aldadıldığını iddia edir. 20 min manatlarının uğurlandığını bildirən Səfərova Kifayət məsələyə laqeyd yanaşıldığını söyləyir. Füzuli rayonunun Alxanlı kəndindən qaçqın düşmüşəm. Gəlmişik Bakıda 93-də məskunlaşmışıq böyük şorda. Orada göy satmağla 6 uşaqla qaçmışam. Hamısı da balaca-balaca. 6 dənə uşağı gətirmişəm, töymüşəm böyük şorda. Orada göy satmağla ev seçmişəm. Bu da prezidentimiz tərəfindən plana düşdü. Prezidentimiz bizə gətdi kompensasiya verdi, evimizi söküldü evimiz. Getdim Ramanı qəsəbəsində bir dənə bir ev almışam. Evi aldım, məskunlaşdıq. Nəsə bu yoldaşımın əmsi nəvəsi rəhmətə getdi. Və əmsi nəvəsi rəhmətə gedəndə pul da elə bir ki, özüm ev almışdım, qızım kvartrat qalır, yoldaşı yoxdur. Kvartrat qalır, həmən pulu da elə özüm də evimizi, ondan qabaq, bizim evin qabağında bir evi söhmüşdülər, yarmışdılar. Yoldaşım dedi ki, pulu da götürür, elə qoyun maşınada, qorxumdan qoymadım qalır, hamımız gedirdik, yasa gedirik. Getdik, pulu da qoydum maşına, çıxdıq, getdik. Getdik, meydi götdük, getdik kəndə. Getdik kəndə, meydi dəfin elədi, yoldaşımın əmsi nəvəsi var. O yoldaşımdan haçarı alıb, deyib, dayı, burdan siqaret alıb gəlin. Siqaret almaq bəhanəsi ilə çıxıb haramıya. Haramı da maşına baxış keçirdi. Baxıb, amma qayıdıb gəlib, pul orada olub. Səhər ayın 12-si günü maşını təkərin bıraxdırırlar, yoldaşımın atasının qapısında. Maşını gətirib böyründə saxlayıb maşını təkərin, öz dayısı ilə, Elimxanla. Maşını təkərin bıraxdırıbdı orada. Pulu maşından götürüb, qoyublar öz maşınlarına. Bu adam da deyib ki, biz ta gedirik, işdən məni azad eləyiblər. Gedirik kəndə, kətdə biz orada kef eləyəcəyik də, yeyib içək, yıxılaq oraya, iş yoxdur, işdən çıxardılar məni. Haramıdan maşına baxış keçirdik. Qayıdıb gəlib, axşam yoldaşımdan baxmışıq, pul oradadır, ha, bax, düzün danışıram. Baxmışıq, pul oradadır. Səhəri yoldaşımın haçarı alıb, danqrat bəy, verin maşını, yoldaşımın maşını böyrünə, haçarı alıblar maşını. Həmən oğlanla, yeməli maşını açıb, pulu götürüb, təcili ələsmək, tələsmək çıxdılar Bakıya. Eşidən də olub ki, bu adama zəng gəlib Bakıdan. Deyirdi ki, sənin pulu təcili satdıracaq. Pulu götürən şəxsin adı nədir? Pulu götürən şəxsin adı Bağırov Vasif Adşirinoğlu. Bir də dayısı Elimxan. Nəsə götürüb çıxdılar Bakıya, tələsmək, ələsmək çıxdılar Bakıya, getdilər. Getdilər səhər tezdən, bir də tezdənə dedilər ki, Asif qayıdıb gəlir. İndi biz bilmirik ki, bu nəyə gəlir. Haryada müraciət edirik, nazirin də qəbulunda olmuşuq. Bütün hər yerə müraciət eləmişik, bizim işimizə baxılmır. Bizi Füzuli polislər elə büyün səhər, bizim işimizi belə 1-8 ay düşək. Bizim işimizə baxılmır. Bizim pulumuzu bizə orada dedilər, bizi muşduluqladılar ki, sizin pulunuz açar. Nazir də deyib, get cəmatın pulunu ver. Məlum məsələdir. Öz haçarı ilə açılıb, öz haçarı ilə bağlanıb. Elimxanı yoldaşım danışdırıb ki, mənim haçarımı kimə verdin? Dedi, sənin haçarınla asib maşını açdı, bağladı, haçarın gətdi, verdi yoldaşıma. İndi bax, bu işimizi üzə çıxarda bilmirlər. Kimə də deyirik, deyirlər, ay büyün, ay sər, nazirin də qəbulunda olub yoldaşım. Gedib, nazir deyib ki, məlum məsələdir, sənin pulun haçar maşın sınmayıb, dağılmayıb, öz haçarı ilə açılıb, bağlanıb. Pulu götürüb, qaytarıb bir də bağlayıbdır. Bizim pulumuzu, bax, beləcə nə, ortalıqda qalmışam bu ortalıqda 6 uşaqla. 6 uşaq anasıyam mən. 93-dən qaşqın düşmüşəm mən, 6 uşaq böyütmüşəm, 4 qız böyütmüşəm. Bəs mənim neyinə? Mən dedim, polislərə yalvarıram. Yapışır. Elə deyirlər ki, səhər büyün, 3 günə, 5 günə sənin pulu tapıb verəcək. Heç bir məlumat da yoxdur. Hamısı bizi arxain eləyir. Nə bizə zəng eləmirlər, qayda mən zəng eləyəndə narahat olurlar. Bizə bir xəbər deyən yoxdur. Siz o pulu götür, iddia edirsiniz ki, həmin şəxs pulu götür. Həmin şəxs... Şəxslə özü ilə danışmışsınız. Şəxslə özü ilə danışmışıq, deyirlər, boynuna qoğa bilmirik. Həmmə ki, bizə deyilir ki, sənin pulun həqiqətən də o adamdır. Yox, siz onun özü ilə danışmışsınız. Danışıb, hə, yoldaşım danışır. Nə deyir? Deyir ki, mən götürməmişim sənin pulu. Maşın da sınmayıb, qırılmayıb, öz saçarı ilə açılıb, öz saçarı ilə bağlanıbdır. Sınsaydı, qırılsaydı, deyərdim kimsə aparıbdır. Nə bilim, kim apardı? Nə qədər məbləğ? Hə, 20 min manat puldur prezidentimiz mənə verdiyi puldur. Veribdi, kompensasiya, evimi söküb, kompensasiya, 20 min manat puldur. Bax, indi o pulu bizə heç kəs bir məlumat vermir ki, elə pulu o aparıb, bilmirəm kimdir, bunun arxası kimdir, güclüsü kimdir. Bir adam çıxıb demir ki, sənin pulun bu adamdadır. Tayda da onun sözünü deyirlər. Füzulinin polisləri tayda onun sözünü deyir, bizi cəzalandır, bizi günahlandır, elə bir pul oğrayan bizi. Mən indi özüm nazirin qəbuluna gedəcəm. Tayca son məqamdır. Sizdən xahiş edirəm,
Mənim bu işim üzə çıxsın da mənim işim işıqlandım. Son məqam sizin üstünüzə gəlmişəm. Həyat yoldaşının söylədiklərini təsdiqləyən Səfərov Hidayət də ölkə başçısına müraciət edərək probleminin həlli istiqamətində ona köməklik göstərilməsini xahiş edir. 2016-cı ildə müəyyən səbəblərə görə getmişdi Üzür yerinə, Alxanlı kəndinə. Orada gedəndə kollektiv ailə üzvlərinə bir yerdə getmişdik. Həmin nəvəsi rəhmətə getmişdi. Onu aparmışdıq dəfn eləməyə. Biz də o evdə pulumuz vardı, kompensasiya verilmişdi. Böyükşor qəsəbəsi ələ qədər orada evimiz vardı, kümamız vardı. Onu sökülmüşdü, bizə devlət tərəfindən kompensasiya ödənilmişdi. Biz də onun müəyyən hissəsinə ev almışdı, biraz qalmışdı pulumuz. Yəni qızlarım, 4 qızım, 2 oğlum var. Hamısı kasıbdır. Məlum məsələ də atarım, ananın da evlada borcu yer ola bilərdi, ev, dolanışıq. Yəni biz getdik, çıxdıq, getməyidi, götürdük, getdik. Bu həmin Bağırov Asif Adışırın oğlu, bu da bizlə getdi. Xalası nəvəsiydi, rəhmətə gedən. Getdik orada. Yolda mən maşınımı oğlumun əlindən aldı ki, verim mən sürüm maşını. Maşını da sürdü, getdik. Getdik Yalxanlı kəndinə, 2016-cı ilin oktyabr ayında dəfn elədik uşağı. Gəldi evə, ata yurdumuz var kənddə. Gəldi evə, hökumət tərəfindən tikir bu evlər. Devlət tərəfindən atamın yurdudur. Hər kişi də dəfn elə gəldi görə, çay içirdik. Gələn gedən də bas sağlığı verirdi, oturmuşdu orada, aqsaqqaldı mənədir. Birdən elə oldu ki, tez bazar, 3-ü günüydü həmin günü uşağın, ayın 12-si günü. Tez bazar hamı dedi ki, işə tələsirəm, getməliyik. Həmin Bağra Vasif dedi ki, amma durun, gedək işə tələsir. Hansı ki, bu meydə aparanda yolda bizə dedi ki, dedi, daha gedək kəndə, bir ay qalaq kətdə. Nə bilim ki, mənim ürəyim təmizdir, belədir, o boyda pul olan adam açarı veririm ona. Ayın 12-si günü bu adam maşının fiyatını təkərin, yəni burada heç nə yoxdur, bu alladıcıdır bir söhbətdir onlar tərəfindən. Mən kələk gəlmək, pulu götürüblər, açarlar maşının, dangaratın qonunda qapını açıblar, pulu götürüb qoyulur. Fiyatı maşına bilmirəm, ya meyit maşını, qudasının maşını götürüb çıxıb gəlirlər Bakıya. Ayın 12-si günü, 2016-cı ildə. 13-ci günü buna qayıt gəlib işə tələsirdi. Buna heç kim demir. Rayon polisləri həmin gün işimə şikayət verməmişəm. Başımı tut ağacına vurmuşam, qapımızda tut ağacına başım. Ağlım başımda çıxıb yıxılmışam orada yer. Tutufla 7-8 nəfər adam mənim daim uşaqlarım orada. Salat uşaqlar. Həm özünü öldürsən, deyir mənim. Mənim qapımın stolun başını gülü sayırdı. Mən bacılarımı eləmədiyim, ölümədim, onu eləmişəm. Nətər bu mənim pulumu, niyə aparırdı? Buna pul lazımdı, 5000 mənə boşluydu. İstəmirdim də o. Deydi mənim 1000 manat pulu verməyəcək deyəm. Nəysə, elə pulu götürüb çıxıb gəlib Bakıya. 13-cü gündə qayıdıb gəlib. Qaldı da bizi polisə başqa adam vermişdi orada ki, bəs belə, yaxın adamdır mən, daimlədir. Zəng gəlib polisə ki, bəs belə. Pulu oğuruyorlar, o da özüm vurub başında da pisti vəziyyət. Skor uzadı da gəlmişdir bu. Nədə, polislər gəldi bizi Xəyyam, Semur, Axtar Şöbəsinin rəisi, Xəyyam da Mavindir. Bir də başqa bir uçaskov var o. Mənizə götürə qoyur o maşını apardılar o rayon polisinə, orada Qərəz, Qərəz əsəbəsdir. Getdi yorə orada da danışırlar. Elə də dedim, bura gəlməlidir Elmxan, Yasin, Asif, Anar. Yəni, pulu bunlar patiyaşqa gəlir. Mən təhiləndim də orada, mənim yəni sözümü deyən olmaq. Mənim pulumu götürən Bağırı Vasi, Adışırın oğludur, Elmxanla ikisi olub. İş o yerdədir ki, polislədir, biri 8 aydır vermişəm polisə. İşi bağlı illər açırlar. Mənim lazımı orqana, danışdığım kimi, prezidentə məlumat çatdırılsın. Heç kim baxmır. Aşağı təbəqə bizim işimizə yaxınlaşır. Prezidentə məruz eləyirəm, buradan, siz tərəfdən, sonra Mehriban xanıma, bir də nazirə, hər iki nazirə, prokuraturiya, bir də zədə baş nazirə, daxışlar nazirə.
Mən pulum lazım, mən heç nə lazım deyil. Yıxsın bir yerə, bir soda qutarsın, bu söhbət qutarsın aramızda.